Prezident İlham Əliyevin turizm və rekreasiya zonalarının idarə edilməsi və inkişafı mərkəzinin yaradılması haqqında verdiyi fərmana əsasən Dövlət Turizm Agentliyinin tabeliyində turizm və rekreasiya zonalarının idarə edilməsi və inkişafı mərkəzi publik hüquqi şəxs yaradılıb. Müəyyən edilib ki, mərkəz Azərbaycan Respublikasında turizm və rekreasiya zonalarının fəaliyyətinin təşkilini, onların idarə olunmasını və inkişaf etdirilməsini həyata keçirən publik hüquqi şəxsdir. Mərkəzin fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti həyata keçirmək üçün sədir və onun iki müavini daxil olmaqla 5 üzvdən ibarət müşahidə şurası yaradılır. Mərkəzin fəaliyyətinə cari rəhbərliyi icraçı direktor həyata keçirir. Mərkəzin saxlanılması və fəaliyyətinin təmin edilməsi onun fəaliyyətindən əldə edilən gəlir, iyanələr, qrantlar və qanunla qadağan edilməyən digər mənbələr hesabına həyata keçirilir. Mərkəzin təsisçisinin səlahiyyətlərinin həyata keçirilməsi aşağıdakılara həvalə edilib. Azərbaycan Respublikasının prezidentinə, mərkəzin idarə etmə orqanlarının yaradılması, mərkəzin yenidən təşkili və ləğvi, Nazirlər Kabinetinə, mərkəzin nizamnaməsinin təsdiqi və nizamnamə fondunun miqdarının müəyyən edilməsi, onlarda dəyişiklik edilməsi, agentliyə yuxarıda qeyd edilənlər istisna olmaqla publik hüquqi şəxslər haqqında Azərbaycan Respublikası qanununun 8.2-ci maddəsində publik hüquqi şəxsin təsisçisinin səlahiyyətlərinə aid edilmiş digər məsələlərin həlli. Nazirlər Kabineti mərkəzin nizamnaməsini 2 ay müddətində təsdiq etməli, mərkəzin fəaliyyətinin təşkili üçün maddi-texniki təminat məsələlərinin həlli ilə bağlı 3 ay müddətində zəruri tədbirlər görməli, bu fərmandan irəli gələn digər məsələləri həll etməlidir. Agentlik mərkəzin dövlət qeydiyyatına alınması üçün onun nizamnaməsi təsdiq edildikdən sonra 3 gün müddətində hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş qaydada tədbirlər görməli, mərkəz dövlət qeydiyyatına alındıqdan sonra onun strukturunu, əməyin ödənişi fondunu, işçilərin sayı həddini və əmək haqlarının məbləğini bir ay müddətində təsdiq etməli, bu fərmandan irəli gələn digər məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir.